Salamlar, hamınızı hoş gördük. Bugün biz sizinle çok maraqlı bir iş görmək niyetindeyiz. Bildiğiniz gibi biz bu hafta sizinle oksijen yarım grup elementlerini, yani oksijen, kükürt, selen, telur ve polonyumu öğrendik. Ve bu elementler hakkında real təsəvvürə sahip olmak için düşündüm ki, bu elementler hakkında hazırlanmış videoları ingilizce dilinden izleyip sinkron tercüme etmek belki de bizim için faydalı olabilir. Video çok uzanmasın diye ilk olarak oksijenden başlamak istedim. Bir bir biz bu videoları izleyip bir diğer elemente geçecek. Mən bütün ekrana veririm ve sizin rahat görmeyiniz için görüntünü de bir qədər keyfiyyətini artırırım. 360 maksimumuymuş. Yani olsun. Belə, indi isə biz başlayaq. Mən təbii ki tərcümələrdə sinxron şəkildə köməklik göstərəcəm. Deməli, hal-hazırda burada nə baş verir? Deməli, professorumuz mühazirə keçir və həmin mühazirədə o bizə nümayiş elətdirəcək oksigeni də təbii ki. Deyir, oksijen molekulunun deyir, bölünməmiş elektronu var, elektron cüdü var və bu gördüyünüz oksigendir, maya oksigen termosun içərisində. Burada bir dəmir qab qoyulub və həmin dəmir qabın içərisində indi maraqlı bir reaksiya aparmaq fikirləri var. Bəli. Çox oksidləşdirici və çox reaktivdir və bu da pambıqdır. Bəli, həmin o pambıq istifadə etdiyiniz evdə. Oksijen maraqlı elementdir. Çünki deyir, oksijenin deyir ki, forması var. Mən həm qulaq asası, həm danışanda biraz diskomfort yaranır deyə. Oksijenin deyir ki, forması var və bunların biri O2, biri O3'dür. Bunları siz də tanıyırsınız. Və O2 təbii ki oksigen adlanır, O3 isə ozon adlanır və bucaq quruluşuna malikdir. Deyir, oksigenin deyir, bölünməmiş elektron cütü var və bunun sayəsində oksigen rənglidir. Mavi rəngdə. Deyir, bir çox kimyacı üçün bu qorxulu ola bilər, maya oksigenin göy rəngini görmək. Çünki çox-çox reaktivdir. Deyir, əgər nəzarətdən kənarda siz maya oksigen almışsınızsa, həqiqətən təhlükəli ola bilər. Və həmin sınaq şüşəsində hal-hazırda maya oksigen əlavə edilir bir miqdar. Və əlindəki maqnitdir. İndi maqniti yaxınlaşdırdığı zaman açarlarla maqnitin keyfiyyətini yoxlayır və çox möhkəm maqnit olduğunu deyir. Və həmin maqniti yaxınlaşdırırıq maya oksigen olan sınaq şüşəsinə və fikir verirsinizsə heç bir şey baş vermədi. Bəli, indi maya oksigeni hal-hazırda pambığın üzərinə tökürlər və pambığı bir növ maya oksigenlə isladırlar. Bəyək sınaq şüşəsindəki azot uydu, nitrogen dedi və indi hal-hazırda oksigenlə həmin prosesi təkrarlayırlar. Və deməli, çubuğun carısının ucundakı alovu da yaxınlaşdırırıq oksigenə, görəyinə baş verəcək. Bəli, bayaqki azot uydum. Burada isə oksigendir hal-hazırda.
Bəli, gördüyünüz kimi maya oksigen artıq çəkilir. Yəni bayaqkı maya azotdan fərqli olaraq maya oksigen maqnit tərəfindən cəlb olunur. Bu da onun paramaqnit xassəli olduğunu göstərir. Yəni maqnitə cəlb olunması. Hazırsız deyir və gördünüz ki, yəni normalda atmosfer şəraitində yanmayan pambıq maya oksigen iştirakında necə də tez zamanda alışdı. Ozon deyir, oksigenden daha reaktifdir. Deyir, atmosferin bizim yaşadığımız hissəsində ozonun olması çox təhlükəlidir, çünki o üzü maddələrlə çox asanlıqla birləşə Ama atmosferin yuxarı qatlarında ozon çox vacibdir. Çünki o güneşten gelen ultrabinefşe şuaları odur. Yer üzerindeki biyoloji species yani növlerin deyir bu zararlı şuaların tersine məruz kalmasından onları xilas edir. Eğer bu hal baş vermeseydi deyir bizim için yer kabuğunda yaşamak elde asan da olmazdı. Bəli, indi isə biz çox klassik bir eksperiment aparmağa çalışırıq. Hansı ki, oksigenin təyinidir. Sınaq şüşəsi demeyeyim, şüşənin içərisində bir qədər oksigen doldurduq və biz yanan çubuğu, fikir verirsinizsə, hal-hazırda çubuq yanır. Atmosferdə 21% oksigen var və onun hesabına bu belə yanır və biz onu söndürürük. Fikir verin, atmosfer oksigeni onu təkrar alışdırmağa qadir deyil. Ama indi görün nə olacaq. İndi biz onu oksigenle zengin atmosfere daxil edəndə o öz-özünə başlayır alışıb yanmağa. Bəli. Və bilirsiniz ki deyir bu közəlmiş çöp Bəli. Deməli bunu niyə baş verdiyini izah edir. Havadakı 21% oksigenle alışa bilməyən çubuq daha zengin oksigen mühitində təbii ki alışır yanır. Ve böylelikle bu bizim oksijen hakkında videomuzuydu. Vaxt itirmeden ben sizi geçirmek istedim növbəti videomuza. Bu videomuz kükürt hakkındadır. Gəlin baxaq videomuza. Biz burada barking dog reaksiyasını aparırıq. Yəni hürən it reaksiyasını. Bu reaksiya hakkında bizim kanalda video da var. Oraya bakabilirsiniz. Ve o videoda bu reaksiyanın necə aparıldığı izah olunur. Deyir, hürənit reaksiyası çox məşhur reaksiyalardan biridir. Mənim deyir, keçmiş kollegam tərəfindən bu reaksiya aparılıb. Kollegasının adını da dedi. Təbii ki, mən onu tutam mənim kim idi. Biz deyir, hürənit reaksiyasına hazırlaşırıq indi. You have a mixture of the molecule carbon disulfide, CS2. It's just like carbon dioxide, but wait a minute. Deyir, bu reaksiyada karbon disulfid iştirak edir və indi karbon disulfidi bizə izah eləməyə çalışır professor. So this is a test tube, rather large test tube of laughing gas, N2O. Hal-hazırda sınaq şüşəsinin içərisində N2O doldurulur. Reaksiyanı aparmağa hazırlaşırlar. Bəli, bu isə karbon disulfidin modelidir. Ortada karbondur, iki tərəfdə isə kükürt atomları var. And this molecule, CS2, will react with laughing gas. Bu karbon disulfid N2O, yəni şən qaz ilə reaksiyaya daxil olacaq. Deyir, bu reaksiyada əslində biz N2O-nu karbon disulfidi yandırmaq üçün bir oksigen mənbəyi kimi istifadə edirik.
Bizim reaksiyamız çoxlu işıq ayırır. Və bu reaksiyada o məqsədlə ilk dəfə aparılırdı ki, foto flashlər dediyimiz o spiçka yox idi və o spiçkanı əvəz eləmək üçün bir reaksiya kimi aparılırdı ki, çoxlu işıq ayırır. Bluish purple, yəni maviyə çalan bənövşə rəngdə bir işıq ayrılır. Və eyni şeydən danışır, fotoqrafda istifadə olunmasından. Makes people really have quite a surprised look, and this may well be by an old way in old photographs people look so surprised because my god this thing has gone off whoosh. Bəli, yəni insanların təəccübləndiyindən danışır bu işığın təsirindən. Bəli, və bu reaksiya nəticəsində həm də istiliyi ayrılır deyir. Bəli, işıqları söndürürlər ki, reaksiya effektini aydın müzakirə edə bilək. Bəli, dibinə bir qədər su yerləşdirirlər, sınaq şüşəsinin dibinə və reagentləri əlavə etdilər və sınaq şüşəsini qarışdırırlar hal-hazırda ki, reagentlər bir-birini görsün. Və deyir, bəli, və deyir, siz deyir, onu alışdırdığınız zaman, yəni reaksiyanın baş verməsində təkan vermiş olursunuz və reaksiya gedir. Bəli, bu da Barking Dog eksperiment dediyimiz. Deyir, sınaq şüşəsinin diblərinə, kənarlarına yapışan kükürtdür. Karbon disulfiddən ayrılan kükürt. Bəli, sonra bunu təmizləmək haqqında deyil. Bəli, daha bir eksperiment. Maya oksigenlə doldurduq, deyir. Sınaq şüşəmizi. Maya oksigendir, fikir verirsiniz sizə, sınaq şüşəsinin dibindən. Bəli. Fikir verin, yəni maya oksigen görür necədir həqiqətən. Və bu da kükürtdür. Və bir miqdar kükürt götürürük. Bəli, və bir miqdar kükürdü qızdırırıq və yandırırıq və oksigen mühitinə daxil edirik. Fikir versinizsə, bəli, oksigen mühitində kükürt yanır və kükürün oksigendə yanması reaksiyası aparılır hal-hazırda. Mavi alovla, bəli, yanır. Bu da kükürt tərkibli minerallardan biridir. Üstündə kükürt kristallar var. Kükürt təbii şəkildə tapıla bilir, onu qeyd edir. Kükürdün özündən qoxu gəlmir. Bəli. Və özündən kükürdün qoxu gəlmir və gələn qoxu onun birləşmələrindən gəlir. Bəli.
And I think it's actually from Brazil. Brezilya'dan olduğunu deyir bu nümunenin. Bəli. Beləliklə bizim kürt haqqında olan reaksiyamız da, təcrübəmiz də bitdi və biz davam edirik növbəti selen. Selen də çox maraqlı elementdir. Gəlin başlayaq. Selenium. Selendir hal-hazırda burada. Selenium is an element that's quite like sulfur. Selenium deyir, xüsusiyyətlərinə görə kükürdə oxşuyur. Selen, yəni in S8 rings, whereas selenium exists in its more common form as long chains of selenium atoms. Selen deyir, daha çox zəncirvari strukturda mövcud olur və selen atomları bir-birinə qoşulub uzun zəncir əmələ gətirir. And if you shine light on these chains, they start conducting electricity. Və deyir, onların üzərinə düşəndə o elektrik cərəyanını keçirən olur. Çünki selen yarım keçiricidir, bunu bilirsiniz. So selenium was the material that was used in some of the early photocells for things like burglar alarms and doors that open themselves and so on. Və deyir, ilk primitiv belə deyək də foto elementlərin hazırlanmasına selenin istifadə olunurdu. So here's a sample of selenium and we're going to unpack it from the box here. Və bu selen var bunun içərisində və bu qutudan selen çıxacaq. A number of other applications, perhaps the one that amuses me most is that it's used in shampoos. Bəli. Selenin şampunların hazırlanmasında istifadəsi də var. Dandruff, which is caused by bacteria on their scalp. And if you use və saçımızda bakteriyaların əmələ gəlməsini gecikdirir, ləngidir. Mikroorqanizmlərin inkişafını. Which is a mixture of sulfur and selenium. This can be added to shampoo and will act as a bactericide and will kill the bacteria that caused dandruff. Bəli, və deyir, kükürtlə selenin birləşmələrinin deyir şampuna əlavə olunması təbii ki bu bakteriosid, yəni bakteriyaları öldürən maddə təsirini göstərir şampun içində. Bəli, bu da selen. Beautiful element. Again, this is a mineral which is useful for us, and in fact, many people often take selenium as an additive to their diet. However, you have to be careful because the compounds that make our sweat smell are sulfur compounds. So, if you get selenium into the body, then you make similar compounds of selenium, but which smell much worse. Və deyir, kükürdün deyir, birləşmələrindən fərqli olaraq selenin birləşmələrindən daha pis qoxu gəlir, bunu qeyd edilir. And so it is said that people get off the bus when selenium chemists get on. Deyir, əgər deyir, avtobusa deyir, selen birləşmələrinə işləyən kimsə minirsə, hamı aşağı düşür, yəni qoxudan təbii ki. Və qoxulu birləşmələr demişkən, deyir, tellurun birləşmələri bunlardan daha faciəvi qoxur. Belə, bu da çox maraqlı bir video və nəhayət tellura gəldik. Görək tellurun birləşmələrində nə deyir? Tellurium is quite a nice element here. Tellur çox gözəl bir elementdir deyir. Tellurium. Və bu da tellurdu. Nothing to do with it in my life. So this is a new one for me. This is tellurium powder. Bəli, tellur tozu mənim üçün yenidir deyir. Və açır. Çıxarır. This bell shaped here is a sample of tellurium. Bəli, tellur nümunəsidir. The reason shall I hold it for you? So, a sample of tellurium. Bəli, gör nə gözəldir. I'm slightly cagey about touching this because as I think I explained with selenium that if you ingest tellurium into the body, it can get into your sweat and make you smell enough to really drive people mad. Bəli. Çox maraqlıdır ki, deyir, əgər sizin təriniz deyir, selulara toxunursa, bu zaman əmələ gələn deyir, pis qoxulu birləşmələr artıq sizə, insanların sizdən uzaqlaşmasına səbəb olur və bu səbəbdən də professor əlini telura da toxundurmadı. These crystals like this one can be cut up and mounted into a piece of apparatus like this. So a chemist won't deal with all the elements on the periodic table in his career normally. No, no. Very few chemists will deal with more than
perhaps a handful of different elements. So this is the tellurium, and this is, again, this is very high standard material. 3 grams of the tellurium material, and you can see it's a very dark powder. Bəli. Və əvvəlki söhbətində bayaq digər adamla söhbətində deyir ki, çox az bir kimyacı varsa tellurun bu qədər miqdarını əlinə götürüb və miqdarı da deyir 3 qram olduğunu deyir. It was used in this piece of apparatus to shine in an infrared laser that's like a heat ray at one frequency, and it came out as twice the frequency, so you can use it to change the effect of the lasers. İnfrared lazerlərdə şüanın tezliyini dəyişdirmək üçün araya deməli tellur qoyulmuşlar. Bu da yeni bir məlumat. Unfortunately, the guy doing it didn't make a very good job of it, and you can see it's completely burnt the surface of this piece of tellurium. Bəli, və deyir bu yaxşı işlənməyib, yəni belə deyək də işi düzgün görülməyib deyə üzərində müəyyən qədər yanıqlar əmələ gəlib. So, the main use of tellurium is as components like this for laser optics. Bədir bu deyir həm də tellurun tətbiq sahələrindən biridir lazer optikasında. And it's not widely used in chemical industry or similar areas. Və deyir ondan deyir kimya sənayesində daha az istifadə olunur. Yəni bayaqki səbəblərdən qoxu və sairəyə görə daha az orada tətbiq olunur. Və bu da maraqlı bir video idi və nəhayət biz gəldik son videomuza. Son videomuz isə polonium haqqındadır və bununla da bitiririk. Polonium was another element discovered by Madame Curie. Madame Curie. Polonium deyir Madame Curie, yəni Maria Sklodowska Curie-dən danışır. Maria Curie tərəfindən kəşf olunan başqa bir elementdir deyir. Və Maria Curie Polyak idi, Polşadan idi. Ona görə də elementi öz ölkəsinin şərəfinə adlandırdı təbii ki. Amma tədqiqatlarını Parisdə apardığını qeyd edir. Və buna görə də Polşanın adı ilə adlanıb, Maria Curie-nin istəyi ilə. And polonium is an element which has been not very important until the invention of atomic bomb. Və deyir, nüvə silahının, yəni atom bombasının kəşfinə qədər polonium ilə bir əhəmiyyəti olmayıb. And then polonium became an absolutely crucial material because it is used or was used as a trigger in the center of the original atomic bombs. Və deyir, o nüvə silahlarında mərkəzi hissədə alışdırıcı məqsədlə, yəni bombanı hərəkətə gətirən mexanizmin içində istifadə olunduğu üçün ondan sonra dəyəri artdı və kritik bir elementə çevrildi. One of the difficulty is that it has a very short half-life. Və deyir, çətinliklərdən biri o idi ki, onun yarım parçalanma dövrü çox qısa idi, yəni ömrü çox qısa idi element olaraq. Yəni 148 30 deyir səhv eləmirəmsə, 30 demədi, 148 deyir və 148 gün ərzində onun aktivliyi 2 dəfə azalırdı, yarım parçalanma periyoduna görə, fizikadan bunu bilirsiniz. If you keep it too long, it's gone. Və deyir, siz onu uzun müddət saxlasanız təbii ki, effektini itirir. Almost it's gone. Və əksəriyyəti təbii ki, tam olmasa da. In the early days of producing atomic bombs, that is with Hiroshima and Nagasaki and so on, the limiting factor in producing the bombs was actually a production of polonium for the trigger, rather than the enriched uranium or the plutonium that was being used for the bombs themselves. Bəli. Və deyir, bəzi müəssisələr deyir, burada digərləri hansı ki, belə deyək də, digər elementləri zənginləşdirirdilər, uran və s. indi adını çəkir. Və bəzi müəssisələr deyişi sırf o idi ki, poloniumu zənginləşdirsinlər. Quite recently, polonium has had a new lease of notoriety because it was used in this tragic poisoning case where a large dose of polonium was given to an unfortunate Russian citizen visiting the UK. Bəli, və bu həmin o Rus ajanının Birləşmiş Krallıqda United Kingdom Birləşmiş Krallıqda zəhərlənməsi haqqında danışır. Orada ona radioaktiv polonium
izotopu verilmişti, tayına katılmıştı ve ona göre de o ölmüştü. Bunun hakkında maraqlı məqalə de var, okuyabilirsiniz. It's still unclear where the polonium came from, but it is a very unusual material and difficult for ordinary individuals to find. Bəli. Və deyir, poloniumla zəhərlənmənin maraqlı cəhəti odur ki, adi zəhərlərdən fərqli olaraq onu təyin etmək çətindir və həmin o cəsusun nədən zəhərlənib öldüyünü də təyin etmək təbii ki, uzun bir müddət vaxt aparmışdı. But if it's ingested, because it's decaying so fast, the radioactivity can cause all sorts of very unpleasant effects. Bəli. Və polonium 210 izotopudur. Səhv eləmirəmsə, həmin izotop deməli radioaktivdir, öz-özünə parçalanır və alfa hissəciklər yayır. Məsələ burasındadır ki, bizim dərimiz alfa hissəcikləri qoruya bilir. Yəni biz onlardan, alfa hissəciklərdən dəri sayəsində qorunuruq. Amma məsələ burasındadır ki, paltar onu qorusa da içəridə əgər o bizim daxilimizdə parçalanırsa artıq o bizi öldürməyə qabildir. Məsələ də burasındadır ki, çünki içəridə parçalanır və təbii ki orada bizim həmin o parçalanma ilə aramıza qoya biləcəyimiz bir sərhəd yoxdur. Bəli. Və təbii ki də onun zəhərli olduğunda son olaraq qeyd edilir və burada da yekunlaşdırır. Beləliklə, biz bitirdik və ümid edirəm ki, bu sizin üçün faydalı bir video çıxaq olmuşdur. Bu qədər, hələlik.